Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyul ayının 1-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş super balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarna təmiz İvanovka cinsidir. Bir həftəlik super yanında erkək balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 18-20 litr. Qiyməti 4500 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan da Cəllabad rayonudur. Mal da maşallah olsun. Gördüyünüz kimi göz qabağındadır. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. İkinci malda maşallah olsun super maldır. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarna doğub boz ağ qulaq cinsindəndir. Yanında 10 günlük super erkək balası var. Südü səhər axşam mal sahibinin dediyinə görə 15-16 litr, qiyməti 3850 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Maşallah olsun, hər iki malda super maldır. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Kim almaq istəsə getsin yerində malları sağsın, yoxlasın, alsın. Ünvan Cəllabad rayonu. Videoları bəyənib kanalımıza da abunə olmağı unutmayın ki, yeni mallardan xəbərdar ola biləsiniz. Maşallah olsun. Mal göz qabağındadır. Almaq istəyən qardaşlar əlaqə saxlayıb gedib yerində sağıb yoxlayıb ala bilər. Görürsünüz yanında 10 günlük super erkək balası var. Hər kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Buyurun baxın. Tam ətraflı baxın ki videoya mallardan tam məlumatınız olsun. Sonra buyurun əlaqə saxlayın. Gedin yerində sağın, yoxlayın, alın. Gördüyünüz kimi hər iki malın da əmcəkləri də uzundur, sağmağa rahat. Bir dənə qalıb sizin yoxlayıb almağınız. Əlbəttə ki, qiymətdə də razılaşma yeri olacaq. Almaq istəyənlər əlaqə saxlaya bilər.